ərzində baş verən olayların nəbzini tutur. Məlum olduğu kimi bugün Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində hərəkətdə olan yolda çəkiliş qrupunun üzvlərini aparan nəqliyyat vasitəsi tank əleyhinə minaya düşüb və nəticədə Azərtacın müxbiri Məhərrəm İbrahimov, Azərbaycan televiziyasının operatoru Siraj Abuşov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının Susuzluq kəndi inzibati dairəsi üzrə nümayəndəsinin müavini Əliyev Arif Ağalaroğlu həlak olub və yaralananlar var. Həlak olanlara Allah'tan rəhmət diləyir, onların ailələrinə dərin hüzünlə başsağlığı verir, yaralanlara şəfa diləyirik və baş verən hadisəni ümumilikdə bu hadisə fonunda minalı ərazilərin xəritələrinin verilməməsinə və əlbəttə ki, erməni terrorunun bu formada davam etdirilməsinin hansı fəlakətlərə gətirib çıxara biləcəyinə və dünya birliyinin baş verən proseslərə səssiz qalması ilə erməni terrorunun davam etməsinə şərait yaratmasını ikili standartları müzakirə edəcək və bugün studiyamızın qonaqları hərbi ekspert Elxan Şıxəliyev və beynəlxalq məsələlər üzrə siyasi ekspert Yeganə Hacıyevadır. Hər birinizi salamlayıram. Hər vaxtınız. Və qeyd etdiyim kimi bugün həqiqətən də hər birimiz üçün çox faciəvi bir xəbərlə başladıq. Təəssüflər olsun ki, erməni terroru bugün də bu formada davam edir və erməni terrorunun qurbanları içərisində jurnalistlər də var və baş verən hadisə ilk deyil və nəzərə alsaq ki, müharibə bitdikdən sonra artıq məhz minalı ərazilərdə həlak olanların sayı 120-ni ötüb və yaralanlar var və bu dəhşətdir. Əlbəttə ki, həmin ərazilər təmizlənilməsə, həlak olanların sayının, itkilərimizin sayının artacağı da istisna deyil. Və əlbəttə ki, beynəlxalq təşkilatların bu susqunluğuna da biz toxunacağıq, amma istərdim ki, baş verən hadisə ilə bağlı öz fikirlərinizi bildirəsiniz. Buyurun, seçim sizindir. Sözdə hərbi ekspertimiz yəqin ki, ilk olaraq danışar. Buyurun. Mən qeyd eləmək istəyirəm ki, təbii bu Ermənistan tərəfindən bu müharibə dövründə və 30 illik işğal müddətində ərazilərin minalanması nəticəsində post müharibə dövrünün nəticələrini biz yaşayırıq. Bu ərazilərin minalanmış ərazilərin xəritələrinə gəldikdə bu xəritələr mütləq onlarda mövcuddur. Biz bir neçə dəfə bunu vurğulamışıq ki, yəni hərbi ermin nəzəriyyəsinə görə minaların bastırılması sənədləşdirilə bilməz. Ona görə ki, yox ki, o bizə gələcəkdə lazım ola bilər. Ona görə mütləq sənədləşdirilir ki, əməliyyat bölgələri yerlərini dəyişən zaman onlar o minaları özləri asanlıqla təmizləyib yerlərini dəyişə bilsinlər. Bu nöqteyi nəzərdən bu xəritələr onlarda mütləq mövcuddur. Bizə verilməməsinin səbəbi ondan ibarətdir ki, təbii ki, bizə itkiləri verməyə, dolayısıyla müharibəni bizimlə itkilər verməklə davam etdirmək niyyətindədirlər. Bu da onların xislətinə xas olan xüsusiyyətdir. Xüsusən də mən keçən dəfə bir xatırlatma edirəm ki, Ağdamda bir ailənin o 5 nəfər dünyasını dəyişəndən sonra Ermənistanda mediada hələ çox öləcəksiniz deyən bir paylaşımlar paylaşılmışdı. Dolayısıyla onlar bu itkiləri bizdən müharibənin sonraki dövrdə, uzaq aylarda da bunu gözləməkdədirlər. Əslində bu minalanmış ərazilərin bir əvvəlcədən o dediyim xəritələrə mina sahələrinin sənədləşdirilən hissələri var. Biz onları ehtimal edirdik ki, bu minalar harada ola bilər. Xüsusən təmas xətti dediyimiz bir ərazi var idi ki, müharibənin başlanğıcına qədər. O ərazi həm onlar tərəfindən, həm bizim tərəfindən müdafiə əməliyyatının bir elementi olaraq minalanmış sahə sayılırdı və biz oranı təxmin edirdik. Bir də müharibənin gedişatında ki, bunlar əraziləri tərk eləmək məcburiyyətində qaldılar. Tez tələsik min hara gəldi minanı bastırıb, xüsusən yollarda, o kommunikasiyalarda, əsas o su elektrik stansiyaları bölgələrində tez tələsik minalayaraq əraziləri, xüsusən də o 15 günlük bir onlara müddət verildi ki, yəni əhali oradan belə deyəcək, o müddətdə bunlar belə deyək, sistemləşdirilməmiş, yəni xəritəyə köçürülməyən ərazilərdə minalama sahələri həyata keçirdilər. Ona görə mina sahələri bizdə o iki cürə qiymətləndirilməlidir. Yəni birinci sənədləşdirilmiş mina sahələri, bir də sənədləşdirilməmiş. Təbii ki, biz sənədləşdirilmiş mina sahələrinin xəritələrini bizə versələr, biz onları bizə erkən təmizləyəcəyik, vaxt qazanacağıq. Yəni Elxan müəllim, siz belə hesab edirsiniz ki, hazırda baş verən
hadisə, həmin ərazi, minalanmış ərazi sənədləşdirilməmiş, sonradandan yerləşdirilmiş minalar ola bilərmi? Yəni nəzərə alsaq ki, erməni terrorçuları müharibə bitdikdən sonra da dəfələrlə cəhd göstərib Azərbaycan sərhədini keçiblər. Ötən günlərdə 40 nəfər ondan əvvəl yəni yenə də diversantlar keçmişdilər. Onların əlbəttə ki, həbs olunub, proses davam edir. Yəni hazırda bu proses bəli. Tamamilə doğrudur. Ona görə ki, minalı ərazilər ola bilərmi? Bəli, tamamilə doğrudur. Ona görə ki, bizdə dediyim o neytral ərazi xaric, neytral ərazinin işğal olunmuş dönəmində onlar o ərazilərdə hərəkət ediblər. Xüsusən də yaşayış məntəqələrində, o dərinlikdə yaşayan Laçında, Kəlbəcərdə yaşayış məntəqələrində özləri yaşayıblar, hərəkət ediblər. Yəni o yollar da normalda onlar tərəfindən o dövrdə istifadə olunub. Dolayısıyla indiki bu o sərhədə yaxın bölgələrdə mina partlama onların müşahidə etdiyimiz ərazilər sonradan onlar o oraları tərk edən zamana təsadüf edir bir hissəsi, hansı ki indi bizim müvafiq qurumlar onları da təmizləmə əməliyyatları həyata keçirir. Amma bir hissəsi də xüsusən mən həmişə vurğuluyuram hər gün bizim o sərhəd tərəfdən sərhəddən hələ demək olar demarkasiya delimitasiyası başa çatmamış sərhəd anlayışımızdan hər gecə düşmənin terrorist qrupları bizim tərəfə sızacaqlar, sıza biləcəklər. Yəni o bölgələr xüsusən Laçın Kəlbəcər bölgəsi ərazi olaraq relyef elə çətin ərazilər ki, ora bir bizim Müdafiə Nazirliyinin qüvvələri tərəf sərhəd qüvvə həmin birə bir bağlamaq fizikolar çox çətin olduğu üçün oradan çay yataqları, dərə yataqları onların sıvıb keçməsi üçün çox mümbit şərait yaratdığından hər gün keçə biləcəklər, hər gün minalama əməliyyatı apara biləcəklər və biz ictimaiyyət olaraq xüsusən də ora səyahət edən şəxslər olaraq çox diqqətli olmalıyıq. Bəli. Və Yeganə xanım, sizin fikirləriniz qeyd etdiyimiz kimi erməni terrorunun bu formada davamı və sərhəddə ard-arda baş verən təxribatların qarşısı təəssüflər olsun ki, beynəlxalq təşkilatlar tərəfindən sərt formada Ermənistana təzyiq göstərilməsi formasında sanksiyalar, yəni müxtəlif metodlar var bunun beynəlxalq təcrübədə və sizin də bu barədə bilikləriniz genişdir və niyə bu terror əməliyyatlarının qarşısı alınmır? Niyə beynəlxalq təşkilatlar susqunluq göstərməklə əslində erməni terroruna davamına hansısa formada dəstək vermiş olur? Və bir qədər sonra Azərbaycanın dəfələrlə Avropa məhkəməsinə şikayətlər olub, bütövlükdə beynəlxalq təşkilatlara rəsmi müraciətləri olub. Bu barədə mən məlumatı çatdıracağam dinləyicilərə, amma ilk öncə sizin fikirləriniz. Öncəliklə suala görə təşəkkür edirəm. Məsələn, ondadır ki, Ermənistan istər işqaldan öncəki dövrdə, istər işqal zamanı, istər də işqaldan sonra bizim dəyərli həmkarım qeyd etdiyi kimi gecələr diversantlar qismində cəlb olunan qruplar Azərbaycanın işqaldan azad etmiş ərazilərində minalama əməliyyatları aparıblar. Bu məsələnin bu hissəsi. Digər hissəsi isə bu illər ərzində son məsələn o işqaldan azad olunmuş torpaqların bəziləri 28 il, bəziləri 27 il, bəziləri 30 il ərzində idi, işqal altındaydı. Bu 30 il ərzində beynəlxalq təşkilatlardan hansıları ki bütün dünya üzrə minaya düşmə, minalardan minaya qarşı məlumatlandırma və s. kimi hesabatlar tərtib edilər. Faktiki olaraq BMT-nin UNAMA deyən təsisatı illik hesabatlar hazırlayır ki, hansında ki, hansı regionlarda daha çox minaya mülkə əhalilər və yaxud da hərbiçilər və s. düşürlər. Biz bu hesabatların heç birində bu 30 il ərzində Ermənistandan bir nəfərin də olsun bu hesabata düşdüyünü görməmişik. Yəni Ermənistandan burada bir iki ehtimal var. Ya gizlədiblər. Birinci məsələ, ikincisi də xəritə onlarda olduğu üçün ki, ehtimalən ikinci daha ağla batandır. Xəritə onlarda olduğu üçün onlar düşməyiblər. Bu ardınca isə 10 noyabr razılaşmasından sonra onlar ərazidən çıxdığı dövrlərdə işğaldan azad etdiyimiz ərazilərdən çıxarkən aldıqları möhlət dövründə özləri çıxdıqdan sonra o əraziləri minalarla belə deyək, bastırmış, ehtimal edirik ki, bastırmış ola bilərlər. Yəni, istənilən halda bu bir terrordur. Minalardan bastırma mülki əhaliyə qarşı
müharibə qaydalarını sırf hərbiçilərə deyil, mülki əhaliyə qarşı aparılmasıdır. Çox təəssüf ki, bütün dünyada hərbi əməliyyatlarla paralel dünyasını dəyişənlər daha sonra minaya düşmə, xüsusilə uşaqlar orada düşür, gənclər orada düşür və s. Yəni, sırf cəmiyyətin... Mülki şəxslər, qadınlar, qocalar, bəli. Ermənistanın Azərbaycan ərazilərində bastırdığı bu mina isə bir neçə istiqamət üzrə hədəflənib. Bunlardan biri əlbəttə Azərbaycanlıların Qarabağa qayıdışının qarşısını almaqdır. Məsələ ondadır ki, minalı xəritələrin, minalanmış ərazilərin xəritəsinin bizdə olmaması reinteqrasiya prosesini və rekonstruksiya proseslərini yubadır. Azmış kimi ki, 30 il həsrətini gözləyiblər və indi də bu səbəbdən qayıda bilmir. Bəli. Və bu prosesi ləngitmək, bunun ardınca isə ikinci bir əhalidə xof yaratmaq, terrorun birbaşa hədəflərindən biri də məhz rəqib tərəfdə, qarşı tərəfdə ictimai şüurda bir xof yaratmaqdır. Ki, o xof da yaranır. Məsələn, istər danışarkən normal sağlam təfəkkürdə olan hər kəs indi Qarabağa getməkdən biraz ehtiyat edir. Çünki etməlidir məntiqlə. Çünki orada minalanmış ərazilərdə yəni hamı gözləyəcək ki, bu ərazilər nə vaxt təmizlənəcək və bu da uzun bir müddət çəkəcək. Yəni, bir mənalı mülki əhaliyə qarşı yönəlmiş bu addımlar həm də ümumi Azərbaycan cəmiyyətində ümumi əhval ruhiyyəyə, Qarabağla bağlı olan bu qələbə əhval ruhiyyəsinə əks təsir etməkdir ki, bu da alınır, etiraf etmək lazımdır və əlbəttə sizin qeyd etdiyiniz məsələdə beynəlxalq təşkilatların bu mövzuda susqunluğu. Bütün hərbi əməliyyatlardan bitəndən sonra dünyada bir praktika var və qarşı tərəfdən sülh hətta müqaviləsinə qədər tərəfləri görməli olduğu işlər var. Onlardan da biri minalanmış ərazilərin bir-birinə. Yəni, bu belə deyək də bütün... Qarşı tərəflər bir-birləri ilə, bəli, sülh sivil yolla mübadilə razılığa gəlməlidir. Amma Ermənistan bunu gözləmək mümkün deyil. Ən pisi də odur ki, Ermənistan tərəfdən bunu gözləmək o yana, bu beynəlxalq təşkilatlar hansılar ki, bunu tələb etmədilər Ermənistandan, onu etmirlər. Amma əksinə, məsələn, Kəlbəcərdə keçən ay minaların bastırılmasına məşğul olan diversant qrupu hərbi əsir adlandıraraq onları Azərbaycanın azad edilməsinə çağırırlar. Biz bu çağırışları ölkəmizdə də daxildə eşidirik ki, beynəlxalq təşkilatlarla bu və ya digər formada əlaqəli olan şəxslər var ki, onlar qəribə tərzdə Ermənistanın rəsmi təbliğatı ilə sinxron bir yanaşma ortaya qoyurlar. Məsələn, prezidentə olan müraciət ki, təxminən belə səslənirdi, təxminən yox, belə səslənirdi ki, günaha az olan günahsız erməni diversantlarını belə deyək, əsirlərini buraxmaq lazımdır. Bu nə deməkdir? Bu təxminən diversantın günahı az mı olur, çox mu olur? Bu təxminən Ermənistan tərəfinin rəsmi təbliğatı ki, onlar günahsızdır, onun belə deyək də qiyabit təsdiqinin, yəni bu bir sinxronluqdur orada da. İndi bunu bilərəkdən, bilməyərəkdən mən istəmirəm bu mövzuya toxunaq. Amma reallıq ondan ibarətdir ki, beynəlxalq təşkilatlar birbaşa öhdəliyi olan, BMT-nin birbaşa öhdəliyi olan Ayunamasın minalanmış xəritələrin Ermənistandan alıb Azərbaycana verilməsində qəribə tərzdə sakitdir, qəribə tərzdə səssizdir. Beynəlxalq təşkilatlar son illərin ümumi bir qlobal səviyyədə terrorizmlə bağlı bu səsləşmiş təbliğatını birbaşa Ermənistana tətbiq edirlər. Bu da nədən ibarətdir? Bu ondan ibarətdir ki, terroristlərin səndə beynəlxalq hüquqda belə deyək də bir kvalifikasiyadan onların bir ümumi, bir məhfum, bir tərif belə deyək olmadığı üçün onlar hesab edirlər ki, bunlar əsir olmuş ola bilərlər, amma terrorizm nədir? Terrorizm mülki insanlara qarşı, mülki hədəflərə qarşı, əhaliyə qarşı terror aqlarının həyata keçirilməsi terrorizmdir. Ermənistan da bu diversantları Azərbaycana göndərməklə etiraf edir ki, o terror dövlətidir. Çünki terroristləri dəstəkləyən və onları qəribə tərzdə Azərbaycandan geri istəyən, dili çox bu mövzuda uzun olan Nikol Paşinyan haqqında danışırıq və onlar bir sözlə Azərbaycanın bu mövzuda Ermənistanın, məsələn, bu günləri mən mediada bir yazı yazmışdım ondan bağlı
bağlı ki, biz kabul edirik, Azərbaycan kabul edir ki, yaranmış reallıqda digər güclərin bu reallıqda Ermənistanı istifadə edərək müəyyən bir dividendlər əldə etmək gözləntiləri var və bu mövzular daha sonraki mərhələlərdə yəni Fransa nəzərdə tutursunuzsa, bəli, və mən təəssüf edərək bu məsələnin üzərinə gəlmək istəyirəm ki, Fransa prezidenti ilə Ermənistanın baş naziri vəzifəsini müvəqqəti icra edən Nikol Paşinyanın Fransaya səfərindən sonra, bəli, Azərbaycan prezidentinə bir məktub ünvanlandı və bu məktubun mətnində qeyd olunurdu ki, Macron tərəfindən mövcud vəziyyətdə, post-müharibə dövründə, post-münaqişə dövründə, sərhədlərin delimitasiya və demarkasiyası prosesində, eyni zamanda digər problemli məsələlərdə biz tərəflərə ATƏT-in Minsk qrupu olaraq kömək etməyə hazırıq. Yaxşı, hazırıqsa, hazırsınızsa, elə Paşinyan orada olarkən, canlı-canlı, bəli, hansısa bir vasitə ilə təsir göstərmək olar ki, bəli, mexanizmləri tətbiq etməyə elə canlı-canlı Paşinyan orada olarkən, demiş olardı. Məsələ ondadır ki, Fransiyanın bu mövqedə ATƏT-in Minsk qrupu kimi bir tərəfli pozisiyası Emmanuel Macronun bundan sonra səsləndirdiyi istənilən bəyanatı dəyişməyəcək. Bir mənalı olaraq bir tərəfli pozisiyadır. Bir mənalı olaraq 44 günlük müharibə ərzində biz Ermənistan rəsmi təbliğatının tezislərini Macronun ifadəsində eşitdik. Bir mənalı olaraq 44 günlük müharibənə bağlı dezinformasiyalar Macronun dilindən səsləndi. Haqqında siz danışdığınız iki gün bundan önce gönderdiği mektup qəribə tərzdə belə deyək, Fransa-Azərbaycan münasibətlərində Fransa fərqindədir ki, bu qədər yanaşma, yəni bizim işqaldan azad etmiş torpaqlarımız, dövləti mövcudluğumuzun, sərhədlərimizdə dövləti mövcudluğumuzun bərpa etmək istəyi və dövlətimizi bütövləşdirmək istəyindən doğur. Və bu pozisiyada onların beynəlxalq hüququ çiğniyərək, onların reallığı və ədaləti çiğniyərək Ermənistanın total yanında durması və bir mənalı yanında durması Azərbaycanla Fransanın münasibətlərində iz buraxmamış olmayacaq. Yəni biz gələcəkdə bunu həmişə xatırlayacağıq. Və indi biz ATƏT-in Minsk qrupu kimi belə deyək də Ermənistan rəsmi təbliğatını səsləndirmiş ATƏT-in Minsk qrupunun həmsədrlərinin birindən biz ədalətli yanaşma gözləmirik və ümumiyyətlə bu prosesdə ATƏT-in Minsk qrupunun edə biləcəyi cəmi bir şey var. O da Ermənistan sülh prosesinə hazırlanmaq. Çünki bundan Ermənistan dövlət olaraq bütövlüyü asılıdır. Bundan Cənubi Qafqazda sülh və stabillik kəsildi. Bundan Cənubi Qafqazın qlobal təhlükəsizlikdə bənd olduğu, qlobal təhlükəsizlikdə stabillik və sülh asılıdır. Və mən bir qədər öncə qeyd etdiyim kimi İlxan müəllimə söz verməzdən öncə Azərbaycanın artıq ikinci dəfə Ermənistanla bağlı Avropa Məhkəməsinə etdiyi şikayəti, müraciəti dinləyicilərin diqqətinə çatdırmaq istərdim. Səslənən bəyanatda qeyd olunur ki, Azərbaycan işğaldan azad edilmiş ərazilərində insanların həyatı üçün təhlükə yaradan minaların yerlərinə dair Ermənistan müvafiq xəritələri təqdim etməkdən imtinası ilə bağlı insan hüquqları üzrə Avropa Məhkəməsinə dövlətlərarası şikayət göndərib və bu müraciət Ermənistana qarşı ikinci dövlətlərarası şikayət olmaqla bu ölkəyə beynəlxalq hüquqdan irəli gələn öhdəliklərə əməl etməsi istiqamətində təzyiqi artıracaq. Ermənistan və Azərbaycan arasındakı bütün hərbi əməliyyatlara son qoymuş 2020-ci il 10 noyabr bəyanatının imzalandığı vaxtdan etibarən Azərbaycan dəfələrlə Ermənistandan minalanmış ərazilərin xəritələrini verməyi tələb edib. 2021-ci ilin fevralında Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov BMT-nin baş katibinə müraciət edərək Ermənistanın minalanmış ərazilər barədə məlumatları açıqlaması üçün edilən çağırışlara dəstək verilməsini xahiş edib. Azərbaycanın İnsan Hüquqları üzrə Avropa Məhkəməsinə yanında səlahiyyətli nümayəndəsi Çingiz Əskərov məsələ ilə bağlı bunları deyib stat. Ermənistanın minalanmış ərazilərin xəritələrini təqdim etməkdən imtinasının heç bir strateji, hüquqi və ya mənəvi əsasları yoxdur və yeganə məqsəd bölgədə Azərbaycan əhalisinin həyatına qəsd etməkdir. Həmçinin Ermənistanın hərəkətləri azad olmuş torpaqlarda yaşayan ermənilərin həyatını təhlükə altına qoyur. Biz bir daha Ermənistandan minalanmış ərazilərin xəritələrini və digər müvafiq məlumatları təqdim etməklə beynəlxalq hüquqdan irəli gələn öhdəliklərinə əməl etməyi tələb edirik. Ermənistanın bu vəziyyəti davam etdirməsi nəzərə alınaraq Avropa Məhkəməsini müdaxilə etməyə çağırırıq statın sonu. Azərbaycanın insanların həyatını xilas etmək səylərinə kömək edə biləcək
edərək bu xəritələri və digər zəruri məlumatları Ermənistanın təqdim etməkdən imtinası Azərbaycan əhalisinin insan hüquqları üzrə Avropa konvensiyasının ciddi şəkildə pozulmasına səbəb olur. Ermənistan tərəfindən yerləşdirilən müxtəlif növ minalar və digər partlayıcı qurğular birgə bəyanat imzalandığı gündən bəri 120-dən çox insanın həlak olmasına və yaralanmasına səbəb olub. Birgə bəyanat imzalandıqdan sonra 200 gün ərzində işğaldan azad edilmiş ərazilərdə təxminən 100 milyon kvadrat metr sahədə 15 mindən çox minanın zərərsizləşdirilməsinə baxmayaraq, mina qurbanlarının sayı artmaqda davam edir. Minalı ərazilərin xəritələrinin təhvil verilməsindən imtina edilməsi Ermənistanın torpaqlarımızı işğal etməsi nəticəsində öz yurdlarından ayrı düşmüş məcburi köçkün ailələrinin təxminən 30 il sonra öz evlərinə qaytarılması səylərinə də mane olur. Bəli, Azərbaycanın artıq ikinci dəfə idi ki, Ermənistanla bağlı Avropa məhkəməsinə etdiyi müraciətindən irəli gələn səs bəyan mən səsləndirdim və İlxan müəllim istərdim sizin fikirlərinizi alım ki bir hərbi ekspert olaraq beynəlxalq aləmdə bu kimi proseslər beynəlxalq təcrübəyə əsasən necə tənzimlənməlidir? Həmin minalı xəritələrin Azərbaycana belə deyək götürülərək təhvil verilməsi və yaxud Azərbaycan daha digər hansı təcrübələrini ortaya qoyaraq həmin ərazilərin təmizlənməsi prosesini sürətləndirə bilər. Biz bilirik ki Müdafiə Nazirliyi daha geniş əraziləri təmizlənməsi prosesində çox aktiv iştirak edir və Türkiyədə bu prosesə cəlb olunub və yenə də mümkündür mü? Ola bilsin ki, Pakistanla hərbi əməkdaşlığımız var, ola bilsin ki, digər bu sahədə təcrübəsi olan, belə deyək, qurumları, təşkilatları, dövlətləri bu prosesə cəlb etmək ki, insan itkisinin qarşısını almaq mümkün olsun və həmin doğma sakinlər öz torpaqlarına daha tez qayıtmış olsun. Buyurun, Elxan. Əlbəttə ki, beynəlxalq hüququn nəticəsində, yəni Azərbaycanın hücum diplomatiyası nəticəsi olaraq bunlar beynəlxalq hüquqda öz əksini tapacaq bu minalanmış ərazilərin, xəritələrin Azərbaycana verilməməsi səbəbi olaraq. Amma əslində mən düşünürəm, bu xəritələr artıq 10 noyabr bəyanatından həmən sonra təqdim olunmalı idi əslində. Nəyə görə ki, bu xəritələr bizə daha erkən lazım idi. Bəli. Ola bilsin ki, onlar bu xəritələri təqdim eləyəndə artıq heç bu xəritələrin önəmi bizim üçün qalmayacaq. Ona görə ki, praktik olaraq xəritələr bizə ona görə lazımdır ki, ərazilərimiz biraz erkən minadan təmizlənmiş olsun. Yəni bu xəritələr olduqda mina sahələrinin yerləri biraz bəlli olduğundan müvafiq orqanlar mina təmizləmə əməliyyatına cəlb olunan müvafiq orqanlarımız öz öhdəliklərini az qüvvəli və tez bir zamanda həyata keçirir. Bu olmayanda nə baş verir? Bu olmayanda təbii ki, bizim bu ərazilərə cəlb edəcək güc və vasitələrimiz, maliyyə vəsaitlərimiz artıq xərclənəcək və zaman çox itirəcək. Ona görə də mən düşünmürəm ki, beynəlxalq təzyiqə də baxmayaraq bizim bu Ermənistanın bizim üzərimizdən bu xəritələri alver predmetinə çevirməsinə baxmayaraq bunun tezliklə baş verəcəyini inanmıram. Baş versəydi bu çoxdan baş verməli idi ki, bu proses də biraz sülhə gətirmə proseslərinə, bu kommunikasiyaların açılmasına yardım etmiş olsun. Təbii ki, Ermənistan bunu necə əsaslandıracaq? Ən yaxşı halda bu xəritələrin bizdə mövcud deyil və yaxud da mövcud idi bunlar müharibənin gedişatında sıradan çıxarıldı belə özünün müdafiə taktikasını ortaya qoyacaqlar. Amma görünən budur ki, təbii ki, Ermənistan tərəfindən bu onların bizə bunu verəcəyini gözləməyimiz biraz bu gedən proseslərin beynəlxalq hüquqa bağlanması baxımından daha çox önəmlidir. Praktik olaraq nə baş verir? Təbii ki, bizim bu minalanmış ərazilərin, minalın təmizlənmə sahəsindən o ərazilərə mən sizə deyim lazım olandan da daha çox kifayət qədər güc və vasitə cəlb olunur. Xüsusən də orada Türkiyə Cumhuriyyətinin xüsusi mina təmizləmə əməliyyatına cəlb olunan qüvvələri var. Rusiyanın özlərinin minaların təmizləmə əməliyyatına cəlb olunan qüvvələri var. Azərbaycanın xüsusən həm minalardan təmizləmə agentliyi adına, həm hərbi qurumlar adına çox böyük yeni bölmələr və güc və vasitələr yaradıldı ki, bu ərazilər xüsusən də Arazdan Morava qədər keçmiş təmas xəttinin önündəki təmas xəttindəki mina sahələr biraz erkən təmizlənməlidir ki, yəni keçmiş təmas xəttindəki
Şəkidəki yaşayış məntəqəsi, xüsusən də Füzuli, Ağdam, Tərtər yaşayış bölgəsinin qarşısındakı bölgələrdə məskunlaşma prosesləri, necə ki Ağdamda cənab prezident getdi, artıq məskunlaşmanın təməlini atdı. Bu proseslər biraz erkən başlanması baxımından nə qədər güc və vasitə lazımsa mən sizə tam əminliyinə deyirəm, cəlb olunub və xüsusən də bu yeni nəsil texnikalar ki, bu mina sahələrinə cəlb oluna bilərdi. Xüsusən də Türkiyə istehsalı kifayət qədər cəlb olunub və prosesin sürətləndirməsi prosesi aparılıb. O ki, qaldı Ermənistanın bu xəritələri bizə verib verməməsi məsələsindən daha çox biz nəyə çalışmalıyıq? Güc və güc strukturlarımız, xüsusən də sərhəd qoşunları və müdafiə nazirliyinin nümayəndələri sərhədimizin biraz erkən bərpa olunmasını çalışmalıyıq. Delimitasiya prosesinin sürətləndirilməsi, başa çatdırılması, yəni ki, o bölgələrin biraz erkən nəzarətə götürülməsi. Axı, qeyd edirsiniz, erməni tərəfi bu məsələdə də danışıqlara, razılaşmaya. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov açıq şəkildə, rəsmi şəkildə Ermənistana çağırış edib ki, gəlin bu prosesi də, bu problemi də işçi qrupu yaradaq, komissiya yaradaq və sivil şəkildə bunu həll edək. Amma Ermənistan bu məsələyə də adekvat cavab verir. Tamamilə razıyam. Əgər bu bir tərəfli qaydada olsa da, bir tərəfli qaydada tələb olunursa biz bunu etməliyik. Nə üçün etməliyik? O sərhədləri biz fiziki olaraq nəzarət, müdafiə, mühafizə altına almadığımız sürəcə bu terror əməliyyatlarının, xüsusilə də minalama əməliyyatlarının yeni dalğasının gələcəyi ortada yarana bilər. Şübhəsi yaranacaqdır. Yəni biri var, bildiyimiz bir şey var, onunla uğraşırıq, ortadan qaldırmağa çalışırıq. Bir də var, yeni dalğa gəlir. Bu dalğanı da gördüyümüz kimi sərhədə yaxın bölgələrdə, xüsusən də Laçın bölgəsi, Kəlbəcər bölgəsi relifə görə çox hərəkət qabiliyyəti məhdud olan bölgələr olduğu üçün onlarda asanlıqla bu kimi əməlləri onlar davam etdirməyə çalışacaqlar da biz onun nəticəsini görəcək. Bunun bir haşiyə çıxıb bir cümlədə əlavə etmişdir. Yəni, mövcud vəziyyətdə Ermənistana bunun qarşılığı nə ola bilər nöqteyi nəzərindən deyim ki, hər bir halda mən bunu belə demək istimaiyyətə deməli olmasam da belə içimdən keçəni deyirəm ki, cavabı terrorun qarşılığında eyni adekvat elementləri onlara minaya düşmə, minada partlama, antiterror əməliyyatı, bəli. Çünki köhnə yerləşdirilmiş minalı xəritələrin belə deyək, Azərbaycana təhvil verilməməsi bir tərəfə qalsın və bunlar ardıcıl olaraq təxribatlar törədərək, sərhədi keçərək yeni terror ocaqları yaradırlar və yeni minaları, yeni mina əraziləri belə deyək, yaradırlar. Yəni, bu da məsələnin ikinci bir tərəfidir. Atılan addımlara birə-bir fiziki olaraq adekvat cavablar verilməlidir ki, artıq keçənlər olmuşlar, olmuşdur. Biz bilirik, yeni dalga, yəni terrorun elementlərinin yeni dalğasının qarşısı biraz erkən alınmalıdır. Bəli, və qeyd etmək istərdim ki, Yeganə xanım, Rusiyalı sülhməramlıların bu prosesdə fəallığının artırılması, yeni mexanizmlərinin ortaya qoyulması, belə deyək, nə dərəcədə mümkündür? Öncəliklə, mən... Çünki faktiki olaraq Rusiyalı sülhməramların özü üçün də təhlükəlidir. Bugün Azərbaycan jurnalistləri, Azərbaycan insanı, belə deyək, həlak oldu, minada terrorun qurbanı oldu. Bəli. Amma orada Rusiyalı sülhməramlar da fəaliyyət göstərir. Sözsüz ki, onlarda hər hansı bir xəritə var onun istiqamətində ola bilər olaraq ki, bəli, baxın, hərəkət edirlər. Amma bu prosesdə, sürətləndirilməsi prosesində, baxın, daha aktuallığı biz onlardan gözləməliyik. Bəli. İstər 30 il ərzindəki Ermənistan hərbi belə deyək, qruplarının Qarabağ ərazisində minaya düşmədiyi kimi 10 noyabr razılaşmasından sonra da Rusiya sülhməramları qəribə tərzdə cəmi 2 dəfə, biri Qırmızı Xaç Azərbaycan və Ermənistan komissiya, müştərək komissiyasının işinə bağlı tərtərdə düşdülər. Digəri də haradasa bir ay bundan öncə və yaxud da ay yarım bundan öncə ikisi yaralandı bir maşına düşərək. Və onlar çox aktiv şəkildə işqal altında, daha öncələr işqal altında olmuş ərazilərdə hərəkət edirlər və onların minaya düşməməsi bu işarət edir ona ki, bu xəritələr onlarda da var. Yəni, bu mənim məntiqən gəldiyim qənaətimdir. İkinci bir məqam, 10 noyabr razılaşmasında bəndlər var. Bəndlərdən biri qəti olaraq minalamış xəritələrin Ermənistandan alınaraq Azərbaycana təqdim edilməsini özündə ehtiva edir. Yəni, orada bir mənalı olaraq, cümlə olaraq yazılmayıb ki, Rusiya sülhməramları xəritəni alıb Azərbaycana verməlidirlər. Sadəcə orada yazılıb ki, sülh yaratma və stabillik, təhlükəsizlik istiqamətində bütün
zəruri adımların atılması ki, minalanmış ərazilərin xəritəsinin alınması birinci şərt idi buradan alınması. Çünki bu daha öncə də qeyd etdiyimiz kimi həm həmkarım, həm də siz qeyd etdiyimiz kimi ümumilikdə Azərbaycanın mülki əhalisinə qarşı və Azərbaycanın öz işğaldan azad etdiyi ərazilərdəki planlarına birbaşa mane olmaq idi bu məsələ. Maalesef mən istər Ermənistan tərəfdə, istər Rusiya tərəfdə minalanmış xəritələrin Azərbaycana alınıb verilməsi ilə bağlı bir təşəbbüs hiss etmirəm. Yəni bunu açıq danışmaq lazımdır. Heç bir bu qədər vaxtda, bu qədər aylar ərzində Rusiyada, Qarabağda yerləşən Rusiya sülh məramları rəhbərliyi bir dəfə də olsun yerli hərbi belə deyək qrupların uzun müddət rəhbərliyində təmsil olunmuş adamlarla ki, onların kontaktları var, onların biz mediada şəkillərini izləyirik və s. görüntülərini, bir yerdə yemək yemələrini izləyirik. Biz onlardan onu eşitmirik. Cəm bircə dəfə də olsun bu fikir səslənməyib. Ən azından mən bunu hər nə qədər də diqqətli siyasət izləyicisiyəm və bu mövzunu demək olar günməgən və ayva izləyirəm. Dərinə izləməsinə baxmayaraq. Mən görməmişəm. O yüzden mən dost həmkarımız kimi o genayətə deyiləm ki Rusiya bu prosesdə hər hansı bir yaxşı, bəs Avropa İttifaqı Şurasının prezidenti Charles Michel iki gün öncə Azərbaycan prezidentinə zəng vurdu. Bəli. Çox pozitiv bir zəng idi əslində, amma bu zəngdə, belə deyək də Charles Michel post müharibə dövründə yenə də öz dəstəyini nümayiş etdirəcəyini açıq şəkildə bildirib və nəzərə alsaq ki Avropa İttifaqının minaların təmizlənilməsi, mən digər proseslərə demirəm, sülh, əməkdaşlıq filan. Məhz bu prosesdə minaların təmizlənilməsi prosesində çox böyük təcrübəsi və potensialı var. Və nədən bu işdə aktiv, belə deyək də, sözdə yox, boş-boş bəyanatlarda yox, real addımlarda özünü göstərir. Avropa Birliyinin ədiyyatı qurumları və təşkilatları, həmçinin Avropa Birliyi siyasi təhsilatları, təhlükəsizlik təhsilatları Serbiya-Bosniya müharibəsindən məhz minaların bastırılmasına... Balkanlardan böyük təcrübə var ki, bu çox gözəl, müsbət təcrübədir, bəli. Bəli, və onu da qeyd etmək lazımdır ki, baxmayaraq ki, o müharibə uzun müddətdir bitib, amma hətta axırıncı mina keçən yay, 2020-ci ilin yayında orada partlamışdı. Yəni, minalar uzun müddətli sülh və stabilliyə bastırılmış təhlükədir. Yəni, bu bir mənədə. Sizin sualınızın konkret cavabı olaraq, Avropa Birliyi təhsilatları Azərbaycan rəhbərliyi ilə münasibətlərdə, təmaslarında, post-müharibə dövründə səsləndirdiyi səslərin daha çox biz hansı istiqamətə görürük? Xalq diplomatiyası, sülh yaratma prosesi. Amma bütün bunlardan öncə sülh yaratma üçün əsaslar formalaşdırılmalıdır, güvən formalaşdırılmalıdır. Sülh yaratma üçün əsas nə ola bilər? Mülki əhalinin, yerinə köçəcək mülki əhalinin ki, bu müzakirəsizdir. Yəni, Azərbaycanın oradan olan məcburi köçkünlərin öz ana ata yurdlarına qayıtması sadəcə zaman məsələsidir. Yəni, bunu minalara görə bu 3 il, 2 il uzana bilsə də bu ümumilikdə nəticəni dəyişməyəcək. Amma bunun üçün və ən əsası Avropa Birliyinin real iş görürük gözləntisi ilə bağlı bir səsləndirməsi, Avropa Birliyinin Ermənistana çağırışı mümkün ola bilər, Avropa Komissiyasının çağırışı ola bilər, Avropa Təhlükəsizlik və Qonşuluq Siyasəti rəhbərinin çağırışı ola bilər ki, biz onların dünyanın başqa qaynar ocaqlarında çağırışlarını eşidirik. Amma qəribə tərzdə Ermənistanla mövzuda biz bu çağırışı eşitmirik. Baxın, daha öncə dərli həmkarım da qeyd etdi ki, biz Qarabağla bağlı minalanmış ərazilərin, xəritələrin bizə belə deyək də uzun zamandan sonra verilməsi məsələsi. Baxın, Avropa İnsan Hakları Məhkəməsində ikinci dəfə sizin də qeyd etdiyiniz bu məqam biz müraciət, biz bilirik ki, onu Ermənistan verməyəcək. Bizə bunu hüquqi təqib üçün əsas formalaşdırmaq lazımdır və bu bir instansiyadır ki, biz bunu keçməliyik və biz bilirik ki, Ermənistan onu verməyəcək. Biz bilirik, baxın, bizim Ermənistanla bağlı qaldırdığımız istər 44 günlük müharibə dövründə hansıdırlar ki, Avropa İnsan Hakları Məhkəməsi 39-cu reqlamentindən görə hətta bizim vəsadətimizi qəbul etmişdi. O vəsadət ki, özlüyündə Azərbaycanın mülki əhalisinə, mülki yaşayış yerlərinə
belə deyək, Ermənistanın hədəf, Ermənistansı hədəf seçməsi, mülki əhaliyə qarşı raketlərin istifadə olması, hərbi obyektlərin olmadığı ərazilərə raketlərin istifadə olması, xaricdən muzların çağırılması, Azərbaycana qarşı ümumiyyətlə nifrət ifadəsi, nifrət çağırışları və s. ki, Avropa İnsan Hakları Məhkəməsi artıq bunu götürür və orada bir bəndi də hətta ümumi təhlükəsizliyə hədə olan məqamlarda düzü konkret orada minalanmış ərazi özünü qeyd etməyib, amma təhlükəsizliyə hədə olan nə deməkdir stabilliyə və təhlükəsizliyə? Bu deməkdir ki, mümkün şəraitdə prosesi yaxşıya doğru dəyişəcək istənilən addım. Bu addımlardan biri və birincisi minalanmış ərazilərin Azərbaycana verilməsiydi. Avropa İnsan Hakları Məhkəməsi Azərbaycanın vəsadətini, ekstrini belə deyək, qəbul etməsi üçün əsası var və bunun üçün onun hüquqi bazası var və bunun üçün Azərbaycanın yetərincə müraciəti var. Və Avropa təsisatları da hansılar ki, siz qeyd etdiyiniz o müraciət edilər. Xalqların belə deyək, GT-lər və sivil cəmiyyət belə deyək, xalq diplomatiyasına çağırış və s. kimi adımlar haqqında artıq uşa müəyyən bir onların strategiyaları mövcuddur, amma məsələ ondadır ki, vətəndaş cəmiyyətlərinin yəni bu prosesdə fəallığı. Bəli, biz Azərbaycandan da onu da siz deyim ki, o Azərbaycandan səslənən hansı ki, bu terroristlərdən bağlı günaha az olan teröristlər zəhmət olmasa xahiş edirik, siz əhv edin prezidentə müraciətdən ki, siz onları azad edin. Müraciət edəməz o sinif vətəndaş cəmiyyətidir Azərbaycandakı, onlar hədəfləniblər ki, Avropa Birliyi ilə bu layihələri həyata keçirəcəklər və bu bir əsas idi. Amma bunların bu mümkün deyil nə üçün? Onun üçün əlbəttə bunlar olacaq daha sonraki proseslərdə, amma hal-hazır ki, dövr üçün iki ölkə arasında güvəni formalaşdıracaq heç bir işarta yoxdur Ermənistan tərəfindən söhbət gedir. Baxın, biz Ermənistan faktiki olaraq bizim sərhədimizdə terrorist koridoru formalaşdırır. Baxın, və Azərbaycandan bu teröristlərin azad olmasını xahiş edənlər qəribə tərzdə Azərbaycan sərhədlərində Azərbaycan mülki əhalisinə qarşı, Azərbaycan dövlətinə qarşı, sərhədinə qarşı bu təxribatları aparanların terörist olduğunu görməməzlikdən gəlir, görmək istəmir. Yəni, biz buna müxtəlif variasiyalarda adlar qoya bilərik. Yenə də bu 30 illik susqun qalan beynəlxalq təşkilatlardan nəticə gözləməyə, bəli, dəymir və 44 günlük müharibədə necə ki, hüququn gücü deyil, biz gücün hüququ ilə qalib gəldik və bu proseslərdə də bütün mexanizmləri biz yəqin ki, gələcəkdə hansısa bir formada özümüz həll etmiş olacaq və İlxan müəllimə söz verməzdən öncə mən Azərbaycan televiziyası və radio verilişləri qapalı səhmdar cəmiyyəti də bugünkü hadisə ilə bağlı beynəlxalq təşkilatlara müraciət yayıb və bu müraciəti diqqətə çatdırmaq istəyirəm. Sonra sizinlə söhbətimizi davam etdirərik və müraciətdə bildirilir ki, işğaldan azad olmuş bölgələrimizdə artıq bir müddətdir ki, Azərbaycan televiziyası və Azərbaycan Dövlət İnformasiya Agentliyi Azərtacın bir qrup əməkdaşı çəkilişlər aparır. Məqsəd Ermənistanın 30 illik işğalı dövründə Azərbaycan xalqının mülkiyyətini və tarixi abidələrini darmadağın edərək yol verdiyi vandalizmi dünyaya göstərmək və sənədləşdirməkdir. Bugün həmin qrupun növbəti çəkilişi üçün Kəlbəcərin Susuzluq kəndinə aparan avtobus hərəkətdə olan yolda tank əleyhinə minaya düşüb. Nəticədə Azərbaycan televiziyasının operatoru 1989-cu il təvəllüdlü Siraj Abuşov və Azərtacın müxbiri 1982-ci il təvəllüdlü Məhərrəm İbrahimov rayon icra hakimiyyəti başçısının Susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev həlak olublar. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqda xəstəxanaya yerləşdiriliblər. Onların arasında Azərbaycan televiziyasının rejissoru Emin Məmmədov da var və həlak olanlara Allahdan rəhmət diləyir. Onların ailələrinə dərin hüzünlə başsağlığı verir, yaralılara şəfa diləyirik və bu hadisə düşmənin mülki şəxslərə qarşı törətdiyi amansız cinayətlərin daha bir nümunəsidir. Bu, eyni zamanda media nümayəndələrinin işğaldan azad olunan ərazilərimizdə fəaliyyətinə qarşı yönəlmiş terror aktıdır. Ermənistan tərəfinin Kəlbəcərdən öz qoşunlarını çıxararkən minalar bastırılmasının nəticəsidir. Bugünə qədər mülki şəxslər, o cümlədən peşə fəaliyyətini həyata keçirən jurnalistlər minaların qurbanı olurlar. Beynəlxalq media təsisatlarına, jurnalistlərin hüquqlarını qoruyan təşkilatlara müraciət edərək onlar tərəfindən
tərəfindən həmrəli nümayiş etdirilməsinə və Ermənistandan mina xəritələrini gizlədərək mülki insanlara hədəf alan siyasətə son qoymağı tələb etməyə çağırırıq. Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinin beynəlxalq təşkilatlara etdiyi müraciətdə bu belə bildirilirdi və Elxan müəllim, az öncə siz antiterror əməliyyatlarından danışdınız və mümkündürmü ki, Azərbaycan, belə deyək, öz çox yaxın tərəfdaşı, müttəfiqi Türkiyə ilə bu antiterror əməliyyatlarını, belə deyək, artıq hərəkətə keçirsin və eyni zamanda ötən gün Bakıda Azərbaycan, Türkiyə 13-cü yüksək səviyyəli hərbi dialoq iclasında da Azərbaycanla Türkiyə iki qardaş dövlətlər arasında hərbi əməkdaşlığın bütün aspektlərinə eyni zamanda təhlükəsizlik məsələlərinə toxunub və belə deyək, bu görüşdən həssas bir məqamda keçirilən bu görüşdən bizim antiterror əməliyyatları ilə bağlı gözləntilərimiz ola bilərmi, hazırlıqlarımız ola bilərmi? Əlbəttə ki, biz bilirik ki, 44 günlük müharibəmizin tez bir zamanda nəticələnməsi Azərbaycanla Türkiyə hərbi əməkdaşlığının çox yüksək səviyyədə nəticəsi olaraq ortaya qoyuldu. Ondan sonraki mərhələdə Türkiyə Respublikasının bizim silahlı qüvvələrdə yeni ştat strukturlarının xüsusən də cənab prezidentin qeyd elədiyi kimi ordunun mini Türkiyə modelinə uyğunlaşması prosesində daxildən çox böyük işlər aparılır və keçmiş dönəmdə də bu işlərin haradasa 70-80 faizi Türkiyə mütəxəssislər tərəfindən həyata keçirilmişdir və davam etdirilir. Önümüzdəki zamanda da təbii ki, bu hərbi əməkdaşlıq, xüsusən də hərbi sahədə güc strukturlarının cəlb olunması sahəsində daha da dərinləşdirəcək. Xüsusən də bilirsiniz ki, artıq 5-ci nəsil, 4-cü, 5-ci nəsil texnologiyaların, xüsusi pilotsuz uçuş aparatlarının cəbhə bölgəsində işğaldan azad olmuş ərazilərdə fəaliyyətinin icrası baxımından onların heyətlərinin yetişdirilməsi, Azərbaycan mütəxəssislərinin artıq idarə edəcəyi vasitələrinin bu bölgələri nəzarətə götürmə baxımından çox böyük məsafə qət edildi. Bu, dediyimiz bu ərazilər hansı ki, bizim belə deyək, risk yarada bilən bir ərazilərdir. Xüsusən də Zəngilan, Qubadlı, Laçın və Kəlbəcərin Ermənistanla gələcəkdə bizim müəyyənləşdirilmiş dövlət sərhədimiz dediyimiz bölgələr. Biz dediyimiz bu qüvvələr vasitəsilə, xüsusən də pilotsuz uçuş aparatları ilə gecə və gündüz rejimində çox asan nəzarətdə saxlanıla bilir və bundan da əlavə artıq dediyimiz bu Türkiyə hərbçilərinin o bölgədə nəzarətçilər qismində olması, Rusiya birgə monitor mərkəzini yerdə ki, nəzərdə tutulur. Birgə monitor fəaliyyəti bizim orada apardığımız bütün əməliyyat tam təfsilatı ilə birə-bir iç-içə həyata keçirildiyini göstərir. Və Yeganə xanım, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın iyunun 14-də NATO iclası çərçivəsində Joe Biden-la, Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden-la görüşü gözlənilir. Artıq bu barədə rəsmi məlumatlar da var və çox qəribədir ki, bu görüşdən sonra belə deyək, Türkiyə prezidenti Azərbaycana rəsmi səfər edəcək və görüşün bir neçə gün sonra səhv etmirəmsə iyunun 6-sında Joe Biden-in Rusiya prezidenti Vladimir Putin-lə görüşü gözlənilir və görüşlərin ardıcıllığını nəzərə alsaq və təbii ki, mümkün deyil ki, regionda, Cənubi Qafqazda baş verən bu proseslər müzakirə olunmamış deyil və hörmətli Rəcəb Tayyib Ərdoğanın Azərbaycana gətirə biləcəyi bir mesaj varmı? Sakit okyanın otayından. Öncəliklə belə deyək, mən əminəm ki istər Rusiya prezidenti, istər Türkiyə prezidentin Biden-ə görüşü ümumilikdə Cənubi Qafqaz digər məsələlər olduğu kimi Cənubi Qafqazda da sülh və stabilliyi üçün atıla biləcək adımları özünə ehtiva edən bir təmaslar mütləq olacaq. Yəni bu məsələ onlardır ki, istər Türkiyənin, istər Rusiyanın yaxın şərq, Cənubi Qafqaz və digər belə deyək, ortaq maraqları olan bölgələrdə, Amerika Birləşmiş Ştatları, Türkiyə və Rusiya ortaq maraqları olan bölgələrdə razılaşdırmalı olan və müzakirə etməli olan və hal-hazırda hələ razılaşdırılmamış bir neçə məqamlar var. O yüzden mən hesab edirəm ki, mütləq xüsusi bir bu mesajlar açığa səslənməsə də Azərbaycan mənafeyinin Türkiyə prezidenti səviyyəsində müdafiəsi və Azərbaycan maraqları
maraqlarının və Cənubi Qafqazda Türkiyə maraqları çərçivəsində hər iki qardaş ölkənin maraqlarının istər səslənməsi, istər müdafiə olunması heç müzakirə olunmur. Bu bir mənalı olaraq. Rusiya ilə bağlı, sırf Rusiya və Azərbaycan, Amerika Birləşmiş Ştatları prezidenti ilə bağlı uzun uzadı bu mövzunu demək olar, amma həll edilməli olan dörd əsas məqamlar. Rusiyaya qarşı sanksiyalar, Rusiyaya qarşı Rusiyanın Amerika daxilində apardığı ekstremizmə dəstək və kiber hücumlar, seçkiyə müdaxilə və ümumi bir altı bənd üzrə Rusiya Amerika Birləşmiş Ştatları milli təhlükəsizliyinə hədə olan altı bənd üzrə danışmalı olan, müzakirə etməli olan məqamlar var. Və nəhayət, istər Amerika Birləşmiş Ştatları, istər Rusiya, istər Türkiyə Cənubi Qafqazda öz maraqları çərçivəsində Cənubi Qafqazın hal-hazırki dövr üçün həll edici ölkəsi kimi Azərbaycanla maraqlarının qarşılıqlı faydalıq əsasında razılaşdırılması, uzlaşması və nəzərə alınması mütləq olacaq. Baxın, Fransiyanın Ermənistanı necə dəstəkləməsi ümumilikdə heç nəyə dəyişmir. Azərbaycan heç bir halda öz sərhədlərində terror... Yəni, Fransa həmin o beşlik, belə deyək, bəli, açıq şəkildə dünya nizamını hesabı olunan o bəli, beşlikdən dörd üzvünə heç bir təsir qüvvəsi olmayacaq. Bəli. Azərbaycan öz sərhədlərində terror koridoruna imkan verməyəcək. Bir mənalı olur. Və çox ümid edək ki, və bu keçirilən görüşlərdə də Azərbaycana gətiriləcək mesajlarda da, sülh mesajlarında da, təbii ki, Ermənistan tərəfinə yönlənmiş olan sülh mesajlarında da biz mütləq şəkildə bu minalı xəritələrin Azərbaycan tərəfinə təhvil verilməsi, eyni zamanda delimitasiya, demarkasiya proseslərinin həllinə dair irəliləyiş gözləyirik və buna ümidlər var. Verilişimizin vaxtı başa çatır. Mən sizin hər birinizə minnətdaram. Studiyamızda qonaq olduğunuz üçün və mən sonda yenə də terror səbəbindən minalı ərazilərdə dünyasını dəyişmiş jurnalist həmkarlarımıza, media nümayəndələrinin dünyasını dəyişməsi münasibətilə onların ailələrinə baş sağlığı verir. Belə deyək, həlak olanlara Allahdan rəhmət diləyirik. Biz də qoşuluruq. Biz də qoşuluruq. Sağ olun, salamat qalın və diqqətə çatdırım ki, bir daha studiyamızın bugünkü qonaqları hərbi ekspert Elxan Şıxəliyev, beynəlxalq məsələlər üzrə siyasi ekspert Yeganə Hacıyeva, aparıcı Siz sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.